Sosial problemlər içində itib batanlar, dələduzluq cinayət hadisələri ilə üz-üzə qalanlar, bir sözlə probleminə çarə axtaranlar. Real TV-də sizin vaxtınızdır. İlkin xəbər efirdədir, hər vaxtınız xeyir. Əvvəlcə qoy onu deyim ki, bugün olduqca maraqlı və dinamik bir efir izləyəcəksiniz. Odur ki, vaxt itirmədən yaxın dəqiqələr ərzində danışıb göstərəcəklərimizə qısaca nəzər salaq. Bakıda vaxtından 3 ay əvvəl əkiz bacılar dünyaya gəldi. 26 həftəlik körpələrin həyatı təhlükəsi varmı? Yeni doğulan əkizlərin anası ilkin xəbərə danışdı. Şəmkirdə dəhşətli qətl. Sinif yoldaşlarının mübahisəsi ölümlə nəticələndi. Yetim bina, sahibsiz qalan problemlər. Yeni Günəşli qəsəbəsindəki yeni binada yaşayanlar etiraz edir. Problemlər çox, həlli yox. Su aydınlıqdır, yoxsa çirkab? Su içib şəfa tapmaq istəyən binəlilər xəstəliyə düçar oldu. Gör qonşularının saldığı 50 ilin bağından şad xəbər var. İlkin xəbər yenidən eyni yuvanda. Problem tarixə qovuşdu. İlkin xəbərə sona kimi baxsaz, bundan da xəbər tutacaqsınız. Beləliklə, biz başladıq. Şəmkirdə dəhşətli cinayət baş verib, sinif yoldaşları arasında başlanan mübahisə onlardan birinin ölümü ilə nəticələnib. Şəmkirdə qətl hadisəsi baş verib. Rayonun Mahmudlu kəndində qeydə alınan hadisədə kənd sakini 2008-ci il təvəllüdlü İlham Abdullayev həmkəndlisi ilə mübahisə zamanı ürəyindən bıçaqlanıb. Yeniyetmə Şəmkir rayon mərkəzi xəstəxanasına aparılsa da, onun müayinə zamanı öldüyü məlum olub. Ürək nahiyəsindən aldığı bıçaq xəsarətindən ölən mərhum meyiti müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin publik hüquqi şəxsin Şəmkir rayon şöbəsinə təhvil verilib. Qətlə yetirilən 16 yaşlı İlham Abdullayevin babası Yaşar Bayramovun sözlərinə görə hadisəni törədən şəxslə nəvəsi bir sinifdə oxuyub. Bu hadisə olub bax, bu günləri saat 6-7 radələrində. Bunlar bir yoldaşdılar, bir sinifdə oxuyurlardı həmişə. Bir də hərrənirlərdi. Elə dünən aralarında yüngül var, köpət olub. Bax, bu indi də zəng eləyib buna ki. Çıx küçənin başına. Biz gedib, telefonunu da aparmayıb, gedib. Bax, bu hadisə baş verib. Bıçaqla vurubdur. Uşaqdırlar, bunların nə söhbəti? 15 yaşları var. Bunların ayrı nə söhbəti ola bilər? Polis əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 2009-cu il təvəllüdlü Abbas Abbasov şübhəli şəxs qismində saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru Eşqin Qasımov bildirib. İlkin məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Oktyabrın 1-i saat 21 radələrində Şəmkir rayon Mahmudlu kənd sakini İlham Abdullayevin kəssizli deşirici alətlə qətlə yetirilməsi barədə Şəmkir rayon polis şöbəsinə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 2009-cu il təvəllüdlü Abbas Abbasov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Ana olmaq, şirin övlad qoxusunu duymaq əksər xanımlar üçün ən ali müqəddəs hisslərdən biridir. Hələ bu hiss əlçatmaz olanda bütün risklər göz önünə alınır. Necə ki, paytaxt sakini Aytən Ələkbərli hamilə olduğu əkizlərinin dünyaya gəlməsinin həyatı riski olduğunu əvvəlcədən bilirdi. Vaxtından 3 ay tez doğulan əkizlər bugün sağ-salamatdır, ana və körpələrinin vəziyyətləri də olduqca qənaət bəxşdi. Sevinci yerə göyə sığmayan gənc ana təəssüratlarını ilkin xəbərə danışıb. İzləyək.
Cəmi 57 gündür dünyaya göz açan Ayla və Nilgün Ələkbərli ailəsinə, xüsusilə anaları Aytən xanımın həyatına günəş kimi doğdu. Ana olmaq üçün axırıncı şansı olan hamiləliyini vaxtından əvvəl sonlandırmalı olması Aytən Ələkbərlini də, ailəsini də təbii ki, təlaşlandırdı. Lakin Dövlət Sərhəd Xidmətinin, Hərbi Hospitalının, peşəkar heyətinin səyi nəticəsində onun əkizləri sağlam bir şəkildə dünyaya gəlib və hazırda hospitalda xüsusi qayğı ilə əhatə olunub. Cəmi 26 həftəlikdə doğulan əkiz bacıların həyata belə möhkəm bağlanması əsl möcüzədir. Lakin bu möcüzənin reallaşmasında Dövlət Sərhəd Xidmətinin Hərbi Hospitalının son model texnologiyalarının, ən əsası neonatologiya bölməsinin rəhbəri Aygün Rüstəmxanlının da əvəzsiz rolu var. Bu qədər gənc yaşda belə bir sınaq, belə bir çətinlik, yəni hər adamın dözəcəyi, psixoloji durumunun tab gətirəcəyi bir vəziyyət deyil. Amma Aytən bu gün üzünü gülər görmək bizə xoşdur. Yəni çox sevinirik. Danışa bilməsə də, həyəcanlansa da, hətta həyəcanın az olması belə xoşdu bizə. Yeganə xanım da sağ olsun ki, uşaqların dünyaya gəlməsinə vəsilə oldu. Onları ana bətinindən bizə sağlam şəkildə beyin travması almadan verə bildi. Yəni ondan sonraki etap təbii ki, çox ağır bir mərhələ idi. Amma ən azından biz onları alanda ümidsiz deyildik. Hospitalın doğum və ginekologiya şöbələrinin rəisi Yeganə Əliyevanın sözlərinə görə 26 yaşlı ana böyük risk altında əməliyyat edilərək körpələrini sağ-salamat qucağına ala bilib. Bugünkü gündə 35 həftəli hamiləlik olaraq ana bətindən kənarda bizim aparatlarda normal şəkildə həyatlarını davam etdirdilər, hal-hazırda normal vəziyyətdədirlər. Bu yaxınlarda 1-2 günə evə yola salacaqlar. Əkiz qız anası olan Aytən Ələkbərlinin sevinci yerə göyə sığmır. Ağır hamiləlik keçirdim. Nə bilim, ümidsiz idik. Elə bilirdik ki, yarımçıqda olacaqlar. Çox həyəcanlıydım, ağlayırdım. Nə bilim, ümitsiz idim də, çox ümitsiz idim. Sonsuz təşəkkürlərimi bildirirəm Aygün xanıma hər şeyə görə. Çox xoşbəxtim, hədsiz. Biz də yeni doğulmuş əkizlər Aylin və Nilgünə uzun ömür arzuluyuruq. Şans hər zaman üzlərinə gülsün. Yetim binada yaşayanlar. Onlara hamı bu cür xitab edir. Yeni Günəşildə bir bina var ki, oranın əzəldən adı elə yetim qalıb. Yox, bina tək blokdan ibarət deyil. Sadəcə abad binaların dövrəsində tək qalan bu baxımsız binada yaşayanlar elə özlərini əvvəldən bu səbəbdən də yetim adlandırırlar. İlkin xəbər olaraq yetim kimi boynu bükük qalan binanın sakinləri ilə görüşüb həm söhbət olduq. Yaxşı, əsas məsələ, problemlər. Onlar necə? Həlli yaxındadırmı? Bax, bunu reportajı izləsəz biləcəksiniz. Bəli, abadlıq iş istəyirik, park salınsın istəyirik. Bütün məhəllələrimizə salıblar, kvartal arası gedib baxacaqsınız da. Park istəyirik. Baxın, ora toğun idi, hinduşka toğ saxlayırdılar, biabırçılıqdır. Burada kimi toz torpaqdan giləylənir, kimi həyətdə oturmağa salamat bir yer tapa bilmədiyini deyir, kimi də uşaqlarının aqibətindən qorxur. Hərə öz dərdindən gilə yüzar etsə də onları bir araya gətirən eyni səbəb var. Yetim binanın sabaha aydın olmayan taleyi. Hə, ilk dəfə bu adı mən də eşidəndə təəccüblənmişdim. Şikayətçilərin yetim bina deyə qələmə verdiyi bu bina haqqında gəlin əvvəlcə qısa bir arayış verim. Yeni Günəşli qəsəbəsinin Samir Cəfərov 9 ünvanında yerləşən binada 144 ailə yaşayır və bina 8 blokdan ibarətdir. Bina və həyəti uzun illərdir baxımsız qaldığı üçün bura sakinlər arasında yetim bina adı ilə tanınır. Ətraf məhəllələrdəki binalarda abadlıq işləri aparılıb həyətlərində yeni parklar salınsa da, burada yaşayanların boynu bükük, həsrətlə baxmaqdan başqa çarələri qalmır. Binamızın elə adını yetim qoyublar, biz də yetim günə qalmışıq, başa dönüm. Əvvəl elə binamızın qabağı biraz babat idi. İndi gətirdilər, buranı uçurdular, iki maşın torpaq döktülər, başa dönüm. Yağış yağanda uşaqların, nəvələrin hamısının nəyə olur, palçıq, külək dolanda toz dolur yaşlıların gözünə. Müsahiblərim deyir ki, həftə sonları həyətə düşüb asudə vaxtlarını dəyərləndirmək istəyi elə istək olaraq da qalır.
Bir sözlə peşman sanki biraz könlünə həyətdə gəzmək istəyi düşsün. Toz torpaqdan gəzməyə nə yer taparsan, nə də ki oturmağa bir salamat skamya. Məhəllənin o başından bu biri başına dayanmadan hərəkət edən avtomobillər də binada yaşayanların vəziyyətini lap dözülməz edib. Sadaladığım problemlərdən ən çox əziyyət çəkənlər isə yaşlılar və uşaqlar olur. Bizim binaya yetim bina deyilir, çünki addenli kvartalsızdır. Yetimliyib qoyublar. Nə oturmağa normal yerimiz var, nə gezişməyə yerimiz var. Maşının biri gedir, biri gəlir. Uşaqlar əziyyət çəkir. Bağlaca külək olan kimi düz üstümüzə qonur toz torpaq. Uşaqlar gəlirlər, oynayırlar. Mən özüm onların yerinə o qədər narahatam. Analar bütün gün onların əlindən tutur ki, ay bura uçurum, ora uçurum, ora toz torpaq. Allergiya düşür uşaqlara. Toz qalxır bütün. Mən səhərlər uşağı gəzdirmək istəyirəm, bilmirəm harda gəzdirim. Yatmır, ağlayır körpədir. Məhəllə boyunca baş alıb gedən məişət tullantıları da ayrı bir dərddir. Bir sözlə, sakinlərin təbirincə desək, bu yetim binada problemlər saymaqla qutaran deyil. Odur ki, gilək yuzardan ürəyi dolu şikayətçilərimizlə söhbəti burada saxlayıb, yollanırıq ərazidən cavabdeh qurum olan 105 sayılı mənzil kommunal istismar sahəsinə. Bizi iş başında qarşılayan sahə rəisi Rəhman Hüseynov, Samir Cəfərov 9 ünvanında yerləşən binanın problemlərindən çoxdan Samir Cəfərov küçəsində bizim 14 binamız var. Bunlardan 13-ünün məhləsi abadlaşdırılıb. Hal-hazırda Samir Cəfərov 9-cu binanın məhləsi abad deyil. Abad məhlə olması barədə aidiyyət təşkilatlara məlumat vermişik vətəndaşların şikayəti əsasında. Onlar planlı şəkildə həll olunacaq. Bina ətrafında könül açmağa bir xoş yer tapmazsan, toz torpaq, məişət tullantıları da o tərəf bu tərəfə parvazlanır. Elə şikayətçilərin mənə müsahibə zamanı olan bu iddialarını sahə rəisi Rəhman Hüseynova ünvanladıq. Sahə rəisinin cavabı isə təmizlik baxımından hansısa bir problemdən söhbət belə gedə bilməz oldu. Binanın ətrafında natəmizlik yoxdur. Biz onları hər gün təmizləyirik. Ora bizim təkmil olmuş dalandarımız var. Yəni bizim əlimizdən gələn nədirsə bizim işimiz təmizlik işidir. Hal-hazırda da bu işlə məşğuluq, çalışırıq ki, heç bir problemimiz olmasın. Xahiş edirəm ki, sakinlərimiz biraz səbirli olsunlar. İnşallah Allahın köməyi ilə onların istədikləri abad məhlə həmin binada mənə gələcək. Əsas odur, problemlərin həlli ilə bağlı müsbət bir cavab ala bildik. Yəni, yolun sonunda bir ümid işığı var. Odur ki, gözləməyə dəyər. Nəticə nə olacaq, verilən vədlər reallaşacaq mı? Bax, bunu Əlahəzrət zaman göstərəcək. Davam edirik. Xatırlayırsınızsa, ötən buraxılışlarımızdan birində Səbayi rayonunda əzəli gör qonşularının bir olub saldıqları 50 ilin bağından bir reportaj təqdim etmişdik. Daha doğrusu, günü-gündən baxımsız vəziyyətə düşən bağın aqibətindən danışmışdıq. Bugün yenidən o bağdan yolumuzu saldıq, amma bu dəfə xoş xəbər üçün getmişdik. İlkin xəbərə müraciətlərindən heç bir həftə keçməmiş məhəlləyə suyun verilişi bərpa edildi. İzləyək. Biz Real TV-yə çox minnətdarıq. Alın, təşəkkür edirik. Artıq su var həyətdə. Gördüyümüz işə görə minnətdarıq. İlkin xəbər komandası olaraq bu dəfə Səbayıl rayonunda susuz qalan ağacların dadına yetdik. Səbayıl rayonu Nizami və Səyid Rüstamov küçələrinin kəsişməsində yerləşən məhəllənin su problemi artıq tarixə qovuşdu. Xatırlatmaq üçün bildirim ki, həyətdəki ümumi krana suyun verilişi dayandırıldığı üçün bu qocaman ağaclar susuz qalıb, quruyurdu. Əllərinə bidonlarla su daşıyıb. Ağacları su varan sakinlər problemdən müvəqqəti çıxış yolu tapsa da, son çarəni Real TV-yə müraciət etməkdə gördü. Qonşular nəhayət arzusuna çatdı. Yenidən həmin ünvana yollananda isə olduqca xoş mənzərə ilə rastlaşdıq. Ötən səfərimizdə bizi qayıqlarla qarşılayan sakinlər bu dəfə sevinclərini necə ifadə edəcəklərini bilmirdilər. Qonşular illərdir qayıqsına qaldıqları ağacları artıq rahatlıqla su vara bilir. Su verir artıq. Su verir artıq. Qurumaq təhlükəsindən üz-üzə qalmış yaşıl dostlarımızın xilaskarı isə Dövlət Su Ehtiyatları Agentliyinin tərkibindəki İri Şəhərlərin Birləşmiş Su Təchizatı xidməti oldu. Belə ki, aidiyyatı qurum müraciətimizi dərhal dəyərləndirərək məsələ ilə bağlı hərəkətə keçdi və həyət su ilə təmin olundu. Təşəkkür edirik. Artıq su var həyətdə. Çox müraciət eləmişdik. Xeyri yox idi. Axır ki, siz gələndən sonra düzəldi. Həyətimizdə həyat davam edir. Ağaclar yaşıllaşıb deyilən kimi
yığıncaqlar eləyirik, həyəti suluyuq, hava təmiz, tozu yatır, torbaq təmizlədir. Minnətdarıq sizə. Müsahibim Elmirə Vəliyeva və onun kimi digər sakinlərin də dilindən narazılıq əvəzinə təşəkkür dolu ifadələr səslənirdi. Çox təşəkkür edirik. Ağaclarımız, yaşıllıqlarımız susuz qalmadı. Artıq həyətimizi də, ağaclarımızı da suluyuruq. Bu problemin həllinə çalışdığınız üçün sizə minnətdaram. İki ildir, üç ildir həyətdə su gəlmirdi. Ağaclar demək olar ki, tamamilə quruyubdu. Zeytun ağacları, şam ağacları, böyük ağaclardır, neçə ilin ağaclarıdır. Həyat yaman gündə idi. Müraciət eləmişik, gəlmişsiniz, baxmışsınız. Hər şeydə yaxşıdır indi, düzəldildilər. Bizim suyumuzu açdılar, su verdilər, indi ağaclarımız sulanır. Hər şey yaxşıdır, təşəkkür edirik sizə. Nə xoş ki, ilkin xəbər vasitəsilə ağaclar suya, sakinlər rahatlığa və ən əsası daha bir problem öz həllinə qovuşdu. İşıqlandırdığımız problemlərin bax belə tez, qısa zamanda müsbət həllini görmək bizi daha çox sevindirir. Hə, yeri gəlmişkən hazırda problemlə üz-üzə qalıb, 50 ilin gör qonşuları kimi probleminin qısa zamanda müsbət həllini görmək istəyənlər. Siz də artıq hara müraciət etməli olduğunuzu yaxşı bilirsiniz. Hər ehtimala qaynar xəttimiz 055-510-0202 nömrəsini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Günün 24 saatı bizə zəng edə bilərsiniz. Sosial problemləriniz, gördüyünüz hadisələr, rastlaşdığınız qanunsuzluqlarla bağlı bizə müraciət edin. Problemlərinizi operativ şəkildə işıqlandırıb, onun həllinə nail olmağa çalışacağıq. Amma bir faktı da deyim ki, bizim operativliyimiz məhz siz tamaşaçılardan asılıdır. Ən əsası, biz problemi göstərməklə qalmırıq. Ya yerindəcə, ya da qısa zaman kəsiyində nəticəni də siz tamaşaçılara təqdim edirik. İstəkləri su idi, su var. Amma nə dərəcə istifadəyə yararlıdır? Bax, buna cavab tapmaq biraz qəliz məsələdir. Binə qəsəbəsi sütçülük safxozunda yaşayanlar səhər yuxudan durub kranı açar-açmaz görür ki, şəffaf su əvəzinə çirkə baxır. Problem təkcə qrandan gələn çirkab su olsaydı, dərd yarı. Axşam saat 6-dan sonra elə ki qaş qaraldı, məhəllənin gözə görünməz problemləri zülmət küçələrdə baş qaldırır. O problemlərdə nə olsa yaxşıdır, bax, onu Zeynəb Rövşən qızı danışacaq. Bizə kömək eləyiniz. Bu su xəstəliyidir də, oğul, məcbur istifadə eləyirik. Su istəyirəm, təmiz su istəyirəm mən. O su kimlənsə, maşınla su gətirməsələr səni, sən qaldın susuz. O suyu ağzına ala bilmirsən, zəhərdir. Gündə ağlayıram, mən Allaha yalvaram ki, buralar nə yer idi? Haradır ki, bura, burada su yoxdur. Yuxarı keçirsən, şotiklər işləyir, su şotik, bizdə yoxdur. Aç, aç, tök yerə, nefit qoxur, bu nefitdir, nefit, su dəyir. Onu heç istifadə eləməyə dəymir, heç diliyə gətirməyə də dəymir ki, sən o sudan necə istifadə eləyə bilirsən? Məcbursa. Təmiz sudan məhrum qalan bu insanlar xəstəlik mənbəyi olan quyu suyundan istifadə etməyə məcburdur. Görüntülər Binə qəsəbəsi sütçülük safxozu adlanan ərazidəndir. Su deyib dad edən sakinlər bu ünvanı mənzil seçdiyinə min peşman olublar. Quyu suyuna, daha doğrusu quyudan çıxan çirkaba möhtac qalan şikayətçilər probleminə illərdir çarə tapa bilmir. Yerin dərinliyindən çıxan sudan fayda görməyən qonşular bu dəfə də əlini göyə açıb su diləyir. Çox keçmədən su çənlərindəki yararsız maye göydən sakinlərin düz başına tökülür. Hər gün istifadə edirib məcbur qarşısında. Şikayətçilərin sözlərinə görə quyudan çıxan suyun rəngini görəndə, qoxusunu duyanda dünyamız qaralır. Göründüyü kimi bu suyun təmizliklə, şəffaflıqla yaxından uzaqdan belə əlaqəsi yoxdur. Şəffaflıqla ortada olan bir şey var ki, o da bu qədər insanın binəyi qədimdən susuzluq problemi ilə üz-üzə qalmasıdır. Qonşular deyir ki, su içib şəfa tapmaq əvəzinə xəstəliklərə düçar oluruq. Dəri zöhrəvi xəstəliklər saç-diş tökülməsi sütçülük safxozunda analoji hal alıb. Bunun əsas səbəblərindən biri də quyu suyunun şambolara axıdılan çirkabla qarışmasıdır. O suyu heç bədənə də vırmaq olmur, məcbur vırırıq. Onda olsun Allah, nə içmək olur, nə saç yumaq olur, nə makina işləyir, nə evdə qab yumaq olur. Aydı qabı yuysan saralır. Həm şordur, həm nefitdir. And olsun Allah, saç qalmayıb. Saçımı gecə yürürəm, səhər durəm, saçım qalmır.
Sakinlər deyir ki, quyudan çıxan su o qədər çirklidir ki, məişət texnikaları belə dözməyib sıradan çıxır. Qonşuların sözlərinə görə bu su heç suvarmaya da yaramır. Səhvən bir ağacın dibinə bu sudan töksən, zavallı 2-3 günə solub saralır. Belə şəraitdə sudan istifadə edənlərin sağlamlığının sual altında olması təəccüblü deyil. Mən paltar yuyan maşını götürmüşəm, kreditlə verib qurtarmamış maşını gedir remonta. Deyirlər, duzlu sudan da ustası deyir. Ambarla quyu suyun arasında məsafə 15 metrdir. Oradan vırırıq, oradan da çəkir, verir bizə. Hamısı iltihablı sudur və uşaqlarımız, nəvələrim xəstə, hamısı suya, qablar nə gündə, həyətlərə su vermək olmur, ağaçlar quyuruyur, hamısı neftli sudur. Su kanalizasiya xəttinin yoxluğundan onsuz da günü qara olan sakinlər digər tərəfdən zülmətə qərq olan küçələrin dərdinə düşüblər. Burada işıq dirəkləri olmadığı üçün ərazidə pərakəndəlik baş alıb gedir. Gecə qara, cücə qara deyən naməlum şəxslər həyət bacadan oğurluq edirlər. Şikayətçilər deyir ki, axşam vaxtı göz gözü görmədiyi üçün küçəyə çıxanda ya əlinə fənər almalısan, ya da yıxılmağı gözə almalısan. Tər çıxırıq naxıra, gecə də qaydırıq axıra. Saat 9 oldu, ailə uşağı çölə qoyanmırıq. Çıxma maşın vırar, nə işığımız var, üst olbalarda, nə kameramız var. Körpə uşaqdır, çıxdı maşın vırdı, bilmirik kim vırdı, kim öldürdü. Oğurluq, narkotik, bıçaqlanma, narkoman, hamısı bu məhlədə var. İşıq yoxdur, bilmirik kimdir. Açığı burada yaşayan insanların ürəyi o qədər doludur ki, nə onlar danışmaqla, nə də biz dinləməklə bitən deyil. Odur ki, vaxt itirmədən problemlərin həllinə çarə axtarmağa başladıq. İlk növbədə yollandıq Xəzər rayon Binə bələdiyyəsinə. Bələdiyyə sədri Habil Həmidov bildirdi ki, hər iki məsələdən agahdılar. O ilk növbədə işıqsız qalan küçələrin müqəddəratına işıq tutdu. Deməli, Xəzər rayonu Binə qəsəbə Sütçü Sağozu deyilən ərazidə o vətəndaşlar bizim qəbulumuzda olub, həmin məsələ ilə biz də gedib yerində maraqlanmışıq. Həmin məsələdən bizim xəbərimiz var. Həmin o küçə işıqları ilə bağlı da biz müvafiq qurumlara müraciətlər ünvanlamışıq. Yəni həmin məsələnin həlli ilə bağlı da müsbət cavab aldım. Amma konkret vaxtı deyə bilməsəm də, amma o məsələ müsbət həllini tapacaq, o qaranlıq məsələsi həll olunacaq, o küçə işıqları orada düzələcək. Ərazinin su təchizatı probleminə də toxunan sədr bildirdi ki, məsələnin həll olunması üçün aidiyyatı müraciətlər edilib. O ki, qaldı su problemi ilə, yəni o su ilə bağlı Binə qəsəbəsində bir çox məhəllələrdə, bir çox küçələrdə o su problemi həllini tapıb. Ancaq qeyd edək ki, yəni hələ su olmayan küçələr də var, məhəllələr də var. Onlarla da bağlı, yəni mərhələli şəkildə o iş həllini tapacaq. Çünki müraciət olunub, mən su xəttinin çəkilişi ilə bağlı yəqin ki, bu biraz vaxt aparan məsələdir, amma o məsələdə həllini tapacaq. Sakinlərin susuzluqla bağlı şikayətlərinə Dövlət Su Ehtiyatları Agentliyindən də münasibət gecikmədi. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin mətbuat katibi Ceyhun Musaoğlu bildirdi ki, qeyd olunan ərazidə hazırda iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinə məxsus içməli su və kanalizasiya şəbəkəsi mövcud deyil. Dövlət Su Ehtiyatları Agentliyinin sifarişi ilə içməli su və kanalizasiya şəbəkəsi mövcud olmayan ərazilərdə təchizat sisteminin qurulması məqsədi ilə müvafiq layihə sənədləri hazırlanıb. Layihələrin icrası təchizat sisteminin mövcudluğu, texniki vəziyyət və digər amillər nəzərə alınmaqla həyata keçirilir. Yaşayış məntəqələrində su şəbəkəsinin və kanalizasiya xətlərinin inşası işlərinin icrası agentliyin tədbirlər planına uyğun olaraq mərhələlərlə aparılır. Problemlərin nə zaman aradan qaldırılacağını dəqiq öyrənə bilməsək də, əsas odur ki, həll olunacağı ilə bağlı vəd verildi. İndi qalır verilən vədlərin yerinə yetiriləcəyi günü gözləmək. Bu, sizə bugünə təqdim edəcəyim sonuncu reportaj idi. Verişimizin təkrarına isə sabah saat 12:00-da baxmaq imkanınız var. Hə, bir faktı da unutmayaq ki, problemlər hər zaman var. Onlardan çıxış yolunu isə biz göstəririk. Odur ki, diqqətiniz Real TV-də olsun. Sizinlə mən idim, İlkin Abbas. Hələlik.